Sabunçu rayonunun tərkibində olan Kürdəxanı kəndi girişindəyik və niyə bura Kürdəxanı adlanır? Bəlkə də nə bilim indi ilk olaraq belə kör-körana baxanda Kürd və digər sözləri birləşdirəcəksiniz, amma tamam başqa bir məna var. Bura niyə Kürdəxanı adlanır? Gəlin bərabər nəzər salaq. Əvvəlcə qeyd edeyim ki, bəli, buranın tarixinin 2000 ildən çox olduğunu qeyd edən sübutlar var. Yəni burada tapılan bu gil saxsı qablar olsun, mis, tunç, dəmir materialları və s. Və bir çox soyuq silah növləri tapıldığına görə burada, bax bu, indi deyəcəyim faktın daha doğru olduğunu, özüm də inanıram ki, bu daha doğrudur. Ümumiyyətlə, bir neçə izahı var Kürdəxanı sözünün və bir ehtimala görə burada kord, korda, kordə sözünün, yəni bu sözlərdən xanı sözlərinin birləşməsi, yəni bıçaq düzəldilən yer mənasında bunu deyirlər və kənddə qədimdən bəri yeri gəlmişin bıçaqçı yolu adlanan yolun olması bu variantı daha çox təsdiqləyir. Yəni əsas variant elə bunun üzərində dayanırlar. Məsələn, tutaq ki, Sara Aşurbəyli də bunu kürdlərlə bağlayıb vaxtıykən öz qeydlərində, amma dediyim kimi bu qədər düzdür, o da mötəbər mənbə sayılır, amma bir qədər də biz həmişə özümüz məntiq axtarırıq ki, nəyin üzərində dayanaq. İndi insanlar yenə də özləri qərar verəcəklər, buranın da öz yaşayan insanları, yəni yaşlı insanları daha çox hansı variant üzərində dayanırlarsa bizə də maraqlıdır. İkinci gümana görə burada üç tərəfi su olub və ada kimi, yəni yarımada şəkildə olub və məhz bu məkana ona görə həm də Kürdəxanı adını veriblər. Bax, bu mənbələr də var ki, mənim də borcum da onları sizə deyim. Kənddə palçıq vulkanları və hazırda istifadəyə yararsız duz gölü var, onu da deyim. Tarixən də əsasən orada, yəni burada dəmirçilik, əkinçilik, bağçılıq, heyvandarlıqla məşğul olublar. O ki, qaldı memarlıq abidələrinə, Cümə məscididir, Sultan Əli məscididir, Hacı Zeynal hamamıdır, Hacı Cəfərqulu hamamıdır, türbə var, hamam var. Tanınmış şəxsiyyətlərimizdən biz Şıxəli Qurbanovun adını çəkə bilərik, yəni Kürdəxanıda doğulub böyüyən, yəni Kürdəxanının yetişdirdiyi insan. Adətən biz bu cür təqdimatı sevirik. Həmçinin görkəmli akademikimiz Vasif Məmmədəliyev, Allah rəhmət eləsin, onun da adı yəni bu Kürdəxanı ilə bağlıdır və digər şəxsiyyətlərin də adını çəkmək olar. Burada Baba Pünhanın adını xüsusilə çəkmək istəyirəm. Bəli, Baba Pünhan da Kürdəxanıda yetişib və hansı ki, insanlarımızın çox sevdiyi, xüsusilə də o Aynəs vaxtlarında onun həmişə çıxışını gözlədiyi vaxtları da elə mən də hamı kimi yaxşı xatırlayıram. Digərlərindən isə biz burada Qoçu Məşədi Adil olub 1918-ci ildə Bakıda erməni başevik qüvvələrinə qarşı vuruşan dəstə başçılarından biri olub. Yeri gəlmişən İlhamə Quliyevanın da adı elə Kürdəxanı, yəni tanınmış şəxsləri sırasında var, onu da deyə bilərəm. Və belə maraqlı mənası var. Yenə də biz adətən belə küçəsindən, ərazisindən keçib gedirik. Bizim üçün gördüyümüz yerlər ondan ibarət olur yalnız. Amma oturub tarixinə nəzər salanda görəndə ki, nələr olub, nələri var, hardan hara gəlib çıxmışıq, mənə elə gəlir ki, bu barədə düşünməyə dəyər.